Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Milli Hidrometeorologiya Xidmətindən əvvəllər məlumata görə, lakin gecəyə doğru bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Nes 24 az xəbər verir ki, arabir güclənən şimal-qərb küləyi. Akşam şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-16 isti, gündüz 18-22 isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 80-85%, gündüz 60-70% olacaq. Azərbaycanın rayonlarında sabah havanın əsasən yağmursuz keçəcək, lakin gündüz dağlıq ərazilərdən başlayaraq bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı. Şimşək çaxacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, arabir duman olacaq. Qərb küləyi arabir güclənəcək, havanın temperaturu gecə 7-12 isti, gündüz 19-24 isti, dağlarda gecə 3-8 isti, gündüz 10-15 isti olacaq.